Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Mən Nail Sadıqov. Hərbinizə salamlayıram. Bu videoda sizlərlə 2021-ci ildə Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən müəllimlər işə qəbul imtahanında istifadə olunmuş sualların bir qismi ilə sizi tanış etmiş olacam. Yəni bu suallar baza suallarıdır. Gələcək dövrdə həm MİK, həm sertifikat imtahanında sizin qarşınıza çıxa bilər. Nəyə görə sertifikat imtahanında da çıxa bilər? Çünki sualların səviyyəsi çox da ağır deyil. Yəni son eləyə qədər 2022-ci ilə qədər, 2022 qədər miqim imtahanlarında normal səviyyədə keçirilirdi. Sadəcə 2022-ci ildən bir az səviyyə təbii ki, qalxmışdır. Ona görə sertifikat imtahanına hazırlaşan müəllimlər də bu sualları mütləq sürətlə işləməyi tövsiyə olunur. Sual 1-ə baxırıq. Deməli, ehtimal nəzəriyyəsinə aid olan bir sualdır. Deyil, torbada 10 ağ, 15 qara, daha doğrusu 15 ağ, 10 qara və 12 yaşıl top var. Ən azı nə isə top çıxarmaq lazımdır ki, bir ədəd ağ top hökmən çıxarılmış olsun. Diqqət yetirsək, ağ rəngin adı konkret olaraq verilir ki, bir dənə ağ hökmən olsun. Təbii ki, mənim bəxtim gətirsə, bir dənə top çıxartsam elə ağ ola bilər. Amma çıxardığım top qara da ola bilər, yaşıl da ola bilər. Təbii ki, mən ən bəxtsiz hala baxacam. Ən bəxtsiz hal nədir? Məsələn, torbadan topu çıxardırsınız. 12 dənəsini çıxartdınız, 12-si də yaşıl oldu. İstəgə gələk, növbəti topları çıxardırsınız, məsələn 10 dənə top çıxartdınız, oldu qara. 10 12 toplayanda nə edəcək? 22. Yəni torbadan siz 22 dənə top çıxartmısınız. Bunlar ancaq və ancaq qara və yaşıldan ibarətdir. Yəni ağ topdan heç əsər alamət yoxdur. Növbəti çıxaracağınız top onsuz da ağ olacaq. Çünki torbada qalan toplar hamısı ağ rənglidir. Yəni üzərinə bir gəlsək edəcək 23. Yəni bir ədəd hökmən ağ desə bu formada tapırıq. Məsələn desə ki, 2 ədəd hökmən ə olsun çıxaracağınız iki topun 2.10 dağı olacaq. Üstə 2 gəlir. Məsələn 24 almış olarsınız. İndi bunu ümumiləşdirə bilərik. Deməli hər hansı bir rəngin və ya əşyanın adı verilirsə, digərləri toplanılır. Hansından istənilirsə ondan sayı qədər aparıb üstünə gəlmək lazımdır. Ümumiyyətlə ehtimal nəzəriyyəsi ilə bağlı YouTube-da ehtimal məsələlər Nail Sadqov yazıb həm miq, həm sertifikat yazdılaşan videolar var. Hissə 1, hissə 2, hissə 3. Sertifikatlaşanlar hissə-bir və hissə-ikiyə baxa bilərlər. Miqazlaşanlar isə hər üç hissiyə baxsalar, yəni ələ olarlar, çünki bütün növlər orada toxulmuşdur. 2-ci suala baxırıq. 50 m + 40 desimetr + 300 sm + 7 m 360 mm neçə santimetrdir? Gəlin elə bərbaxtan hamısını santimetrə çevirəyik. Yuxarı hissədə yaza bilərəm. 50 metri arxasına bir dənə 0 yazsam olacaq desimetr, bir dənə 0 əlavə etsəm olacaq santimetr. 40 desimetrimiz. Arxasına bir sıfır əlavə etsəm 400 santimetrdir. Üzərinə bunun 300 santimetr olduğu kimi saxlayıram bunu gəlirəm. 7 metr 360 millimetr. 360 millimetrdən bir sıfırın silsəm əldəcə 36 santimetr. 7 metrimdə 700 santimetr deməkdir. Axı 1 metrimiz 100 santitdir, yəni hər metrim 10 desimetrdir. Sonra 10-a dona vuraanda 100 santimetr olur. 736 edəcək bu. Aparıb alt-alta yazsaq Okey, birdən yazaq daha doğru formada 736 sm olaraq. İndi toplayaq. Yəni buna nəzər almırsınız siz təbii ki. Bu formada toplayırıq. Burda etdi 6, burda etdi 3. Sonra burda 4 üstü 3 gələndə 7 7 üstü 7 gələndə 14 1 yadda, 5 1 də yadda 6. Yəni olacaq nə qədər? 6436 sm. Sual 3-ə kəsdiririk. 3 ədədinin cəmi 240 edir. Birinci ədəd bu cəmin 8də 3-ünə bərabərdir. 240-ın 8də 3-ü nədir? 240-ı 8-ə bölürsüz. düşəcək. Deməli, 30 33-ə vuranda deyəcək 90. Birinci ədəd 90-dır. Üstə gələk. İkinci ədəd birinci ədədin 5də 3 hissəsinə bərabərdir. İkinci ədəd nə olacaq? 90-ın 5də 3 hissəsi. 90-ı 5-ə böləndə 18 düşər. 18 3-ə vuranda edəcək 54. Üçüncü ədəd nədir? Məsələn A ədədidir. Bilmirəm, məçhuldur. Bunun üçün toplandı deyir 240. Sonra 240dan bu ikisinin cəmini çıxaram. 90 ilə 54-ü toplayanda edəcək 144. Gəlin birlikdə çıxaqım. Deməli 10-dan 4 çıxanda 6 qalır. Yəni aşağıdan yazıram. Burada 9 qalacaq, daha daxilisi 3. 3-dən, yəni 13-dən 4-ü çıxacağam, edəcək 9. Yəni axırıncı ədədimiz, məhsul ədədimiz 96-ya uyğun gələcək. Doğrudan da 90 ilə 96-nı toplayanda 186 edəcək. Üstdə də 54-ü gələndə 240 olmuş o var. Növbəti 4-cü suala baxırsınız. Aralarındakı məsafə 60 kilometr olan iki şəhərdən qarşı-qarşı iki velosipedçi yola düşdü və 3 saat sonra qarşılaşdılar. Birinin sürəti 12 olarsa, digərinin sürətini tapın. Qarşı-qarşı hərəkətdə -qarşı sürətlər toplanılır. Birinin sürəti 12-dirsə, digərinin sürətini bilmirsiniz. Məsələn A hərfi deyirik. Bunların sürətlərini toplayıb zamana vursam, yəni 3-ə edəcək ümumi məsafə, yəni 60. Burda nə edəcəm indi? 60-ı böləcəm 3-ə. Yəni 12 + a = 63-ə bölünə düşür 20. Burdan da a nəyə bərabərdir? 20-dən 12-ni çıxıram, qalacaq 8. Yəni digərinin sürəti 8-dir. Təbii ki, fərqli də yanaşa bilərdiniz, düzdürsüz. 12-ni 3-ə vurarsınız, edər 36. Yəni bu 36 gedib. 60-dan 36-nı çıxarsınız. Qalacaq 24. Yəni 3 saatda bu da 24 gedibsə, 24-ü 3-ə bölüb digər ədədi, yəni 8-i ala bilərdiniz. Elə də yazmaq olar, belə də fərqi yoxdur. Sual 5-ə baxırıq. Deməli, 5-ci sual sahə-perimetr bölməsinə aiddir. Deyir, 4 ədəd eyni kvadratın perimetrləri cəmi 80 sm-dir. 4 dənə kvadratdır. Bax bu formada. Perimetrləri cəmi 80-dir. Necə çəkim? Yəni bunlar eyni boydadır, sadəcə mən fərqli formada çəkəcəm belə. Perimetrləri cəmi 80-dirsə, onda hər birinin perimetri nəçə olar? 20 olacaq da 80-i 4-ə böləndə 20 düşmüş olur. Bunun perimetri 20-dirsə, tərəfi necədir? 24-ə böləndə düşəcək 5. İndi bunları bir düz xətt çirə yan-yana qoydular. Yəni bax kvadrat idi, bunu birləşdirdik buna. Bunu birləşdirdik buna, bunu da buna. Bizə deyir ki, alınan düzbucağın sahəsini tapın. Okay. İndi təbii ki, iki formada yanaşa bilərsiniz. Bunun birinin sahəsi 25-dir. Yəni bu formada yanaşa bilərsiniz. 4 dənə 25-i vədəcək 100. Bu bir üsul. Digər aspektdən yanaşsaq məsələyə. Burda 5-dirsə, burada neçə dənə 5 var? 4 dənə. 5i 4-ə vuraanda 20. 20-ni də 5-ə vururam, yəni düzbucaqlı kimi yanaşdıq sahəsi olacaq 100. Və salam, ümid edirəm anlaşıldı. Yəni mahiyyət budur. Perimetrləri cəmi verilsə, sayına bölürsüz, birinin perimetrini tapırsız. Yəni 80-i 4-ə böldüm, 20 oldu. Sonra 4 dənə tərəf var. 20-ni 4-ə böləndə düşəcək 5. Tərəf bəllidirsə təbii ki, digərlərini ya burada nizamlayıb tapırsınız və yaxud da birinin sahəsini tapıb toplaya da bilərsiniz. Sual 6-ya baxırıq. Deməli bu cəmi kiloqramlı ifadə etməliyik. Qramdan kiloqrama keçmək üçün 1000-ə bölürəm, yəni 3 sıfırı silərəm. 17 14 kq üstəgəl 36 kq yerində qalacaq. Bunu üstəgələcəyik. 54 sentinir 540 kq deməkdir. Yəni data 5400. Arxasına bir də nöyə sıfır əlavə etsəm, 1 senterim 100 kilodur da, bu formada olur. 2 tonum da 2000 kq deməkdir. Tamam, bunları cəmləmək lazımdır. 14 ilə 36-nı toplasam, deməli nəticə edəcək 40 50 450, yəni bunu aparıb 400-ün üstə qoysam, 5-lə də kimi toplayanda 7. 7450 kq etmiş olacaq. Yəni kq-a çevirsək, bu formada yazmış oluruq. Sual 7-yə baxırıq. Çevrənin diametrinin 5 mislinindən radiusunun 7 mislini çıxsaq 36 edir. Bu çevrənin radiusunu hesablayın. Deməli, çevrənin diametri radiusun 2 qatıdır. Yəni buna 2r yaza bilərəm. Bunun 5 misli nə olacaq? 5-i 2-yə vuracam, edəcək 10r. Yəni bizə deyir ki, radiusun 10 mislindən 7 mislini çıx. Bu bərabər olacaq 36-ya. 10r-dən 7r çıxanda qalır Deməli 3r. Er. Bu bərabərdir 36-ya. Buradan da r-ə bərabərdir 36-nı 3-ə böləndə düşəcək 12. Radius 12-dir. Bizdən də zaten onu soruşurdu. Deməli doğru cavabımız 12 olmuş oldu. Sual 8-ə baxırıq. Bərabəryanlı üçbucağın yan tərəfi 14 sm, oturacağı 9 sm-dir. Bu üçbucağın perimetrini tapın. Deməli bunu bu formada yanaşa bilərsiniz ki, bərabər yanlı üçbucaqdır. Yan tərəfi 14-dür. Bura yazır 14. Otacağıq da 9-dur. Yan tərəf 14-dürsə bura da 14-dür də. Yəni axı bərabər yanlı üçbucaqda yan tərəflər bərabər olur. 14 ilə 14 toplayanda 28, 28-in üsdə 9 gələndə deməli 37.70 olacaq. Doğru cavabımız 37 sm-ə uyğun gələcək. Sual 9-a baxırıq. Demə 15 ton 3 sentinerdən çıxacam 8 ton 7 sentinerlə 3 sentiner 360 kq-ın cəminə. Gəlin əvvəlcə buranı hesablayaq. Bu 8 tonu ümumiyyətlə kq-la hesablasaq məndə daha yaxşı olar. 8 tonum 8000 üstə də 7 sentiner gələndə 8700. Gəlin mötərəzənin daxilində əvvəlcə hesablayaq. 8700 3 sentinerim 300dür, üstə də 360 gələndə demə 660 70 olacaq. Bunu çıxğın birlikdə aşağıdan gətirəcəm. 0. Daha dörsüyə düzəcəm, toplayacağıq. Toplama işarəsi də burda. E, sonra burda 6 yazacam. 7 üstü 6 gələndə 13. 1 yadda. 8 1 də yadda 9. Yəni bu edir 9360. İndi müəllimlər, burada 15 ton 3 sentnerdir də bu. 15 tonun deməli 15000 kq-dır. 3 sentner də 300-dür. Yəni mən 15300-dən çıxacam nəyi? Əlbəttə ki 9360-ı çıxaq birlikdə 0 10-dan 6 çıxanda 4 qalacaq. Sonra 9-dan daha doğrusu 1-i götürdükdə demə 12-dən çıxanda 9 qalacaq. Burda 4 qaldı. 4-dən 9 çıxmaq olmaz. 14-dən 9 çıxanda 5. 5940 kq, yəni 5 ton 9 sentner 40 kq kimi yaza bilərik cavabı. 10-cu sualımıza baxacağıq, qalıqlı bölmə ilə bağlı bir sualdır. Deyir, bölən 14, natamam qismət 5 və qalıq 13 olarsa, bölünəni tapın. Rahat bir sualdır, bölünəni tapmaq üçün böləni, yəni 14-ü vuracaqsınız natamam qismətə, yəni 5-ə, üzərinə gələcəksiniz qalığı, yəni 13-ü. 14-ü 5-ə vuranı edəcək. 70, 70-nin üzərinə də 13-ü gələndə 8370 olacaq. Deməli, bölünən 83-ə bərabərdir. Ə dəyərli izləyicilər, 10 dənə suala baxmış olduq. Ümid edirəm faydalı bir video oldu. Təkrarlayıram, bunlar baza suallardır. Təkrar olaraq işləmək lazımdır. Çünki qəbullar üzrə biz ildən-ilə görürük ki, bəzi suallar birbaşa təkrar olaraq düşür. Çünki baza da var deyə institut öz sallarından təkrar olaraq istifadə edə bilər. Videonu izlədiyin üçün hər birinizə təşəkkür edirəm. Ə əgər faydalıdırsa bəyənməyi, paylaşmağı unutmuruq. Əlavə olaraq qısa şəkildə dərsin sonunda dərslər barədə də məlumat verim. Nömrəmizi yazıram bura 055 739 20 41. Bu mənim öz nömrəmdir. Yəni yaza bilərsiniz dərslərimiz barədə, hazırlıqlar barədə. Və yax da 439 20 41 və ya da 055-lədir. O da bizim əməkdaşımızın nömrəsidir. Yəni yazıb dərslər barədə detallı məlumatlar əldə edə bilərsiniz. Bildiyimiz kimi, yay aylarında artıq sertifikat imtahanı planlaşdırılır. Təxminən may ayından start götürəcək. Yəni kimlər istəsə indidən hazırlaşa bilərlər sertifikat imtahanı üçün. Düzdür, təbii ki, hazırlaşanlar çoxdur. Əlavə olaraq kəsilən müəllimlər üçün də qrupumuz var. Sonra bundan başqa müəllimlərin işə qəbul üzrə yanvar qrupu artıq start götürüb, növbəti fevral qrupu var. Yəni müraciət edib qoşula bilərsiniz. Hər birinizə bir daha təşəkkür edirəm. Biz sonrakı videomuzda görüşərik, hələlik.